Arama hınıları ifaçısı kimi tanınan məhşurlar studiyamızda. Mahnımdan sonra davrullar gördü Jitoya. O vaxtı Nizami Rəmzan Okan'ın topa tuturlar. Pünhan İsmayıllı toylarda tamadalıq edən müğənniləri rüsva etdi. Mən toy aparanam. Məsələn, balıq oynaşır o. Məsələn, manap ağayır. Əxlatın qubadır. Marat Narvazlının telli borçalı ilə duet istəyi bir mənalı qarşılanmadı. 25 ildir mən oxuyuram, mahnılarımda dillər əzbərdir. Zəhmət olmasa... Reklama ehtiyac yox. Sənətçinin hansı hərəkəti Mənzurə Musayevanın acığına gəldi. Mənzurə xanımına təklif eləmişsiniz? Yox, mənlik deyildi o təklif. Damla kimlərin yolunu kəsdi? Məndən nə istəyirlər, mən onu bilmək istəyirəm. Damcıq. Belə? Belə. Pərviz kimlə oxuyur qabağa gedirdim. Bütün bunları sayqa ilə bu axşamda izləyəcəksiniz.